gelmişti. Bu gündə Fransa özünü çatdırdı. Rusiya isə özünü çoxdan yetirib. Həm də elə belə yox, topu tüfəngi ilə. 44 günlük müharibə savaşında Ermənistanı dəstəkləyənlər, onları silahlandırıb üstümüzə göndərənlər, maliyyə, siyasi, logistik dəstək verənlər, bugün Azərbaycan əskərlərinin qanı canı bahasına azad etdiyi ərazilərdən öz şirkətlərinə iş tutmaq, tender qapazlamaq yarışına girişdilər. Dərd tək bu olsa nə var ki, Rusiyanın sülh məramı adı altında torpaqlarımızda, Qarabağın dağlıq hissəsində isə hələ də Ermənistanın diversantları, separatçıları, terrorçu dəstələri meydan sürür. Rusiya və Ermənistan siyasətçiləri, diplomatları və hərbiçiləri isə Azərbaycanın cinayətkar kimi axtarışa verdiyi hərbi canilərlə Xan kəndində qucaqlaşıb öpüşməkdə davam edirlər. Azərbaycana məxsus şəhərləri isə hələ də öz istədikləri kimi Stepanakert, Mardakert, nə bilim Nəkert adlandırırlar. Bir yandan sülhdən üç tərəfli bəyanatdan danışırlar, o bir yandan dayanmadan, yorulmadan, usanmadan, daha doğrusu utanmadan Qarabağın ermənilər yaşayan ərazilərinə əsgər, silah, quldur dəstələri daşıyıb yerləşdirirlər. Bəs nə oldu o üç tərəfli bəyanat? O da görbəcör oldu mu? Əgər bizim o şəhər və kətlərimiz Rusiyanın məsuliyyət ərazisidirsə, niyə orada Azərbaycan əleyhinə girən proseslərə, təxribatçı çağırışlara və əməllərə görə məsuliyyət tələb edilmir? Gör iş nə yerə çatıb ki, Azərbaycan xalqına, dövlətinə, ordusuna qarşı saysız hesabsız hərbi cinayətlər törətmiş Araik Arutyunyan adlı separatçı xunta başçısı deyir ki, Qarabağ, onların qondardığı adla Arsaq, heç vaxt Azərbaycanın tərkibində olmayacaq. Onu müstəqil dövlət kimi tanımaq lazımdır. Beynəlxalq aləmdə buna çalışdıqlarını deyir. Bəs biz nə etdik? Biz heç nə. Laçınboyda şəhəri bunlara dəhliz kimi verib Ermənistanla əlaqələrini təmin etdik. Türkiyə və Azərbaycan yolları açıb Ermənistanın nəqliyyat blokadasından çağırır. Ancaq ermənilər nə Türkiyəyə qarşı soyqırım iddiasından əl çəkir, nə də Azərbaycan ərazisində ikinci erməni dövləti qondarmaq iddiasından. Bəs onda bu necə razılaşmadır? Ermənistan hələ 1-ci Qarabağ müharibəsində əsir girov götürdüyü 4000-dən artıq adamı qaytarmaqdan bir kəlmə də söz etmir. Ancaq gedib bugün Avropa Şurasının Parlament Assambleyasında Azərbaycan Təhlükəsizlik Qüvvələrinin həbs etdiyi 62 erməni diversantını canisini hərbi əsir kimi təqdim edib onların geri qaytarılmasının davasını döyür. Halbuki həmin diversantlar 10 noyabr üç tərəfli razılaşmasından sonra Azərbaycan ordusuna və dövlətinə qarşı təxribatçı hücumlar törətmişlər. Əgər noyabrın 10-da Ermənistanın da imzaladığı sənədlə müharibə dayandırılıbsa, onda noyabrın 11-də və ya daha sonra hərbi hücumlar hansı anlama gəlir? Hərbi əməliyyatlar olmayan yerdə hansı hərbi əsirdən söhbət gedir? Üstəlik həmin təxribatçı qüvvələr Azərbaycana faktik olaraq ultimatumda verirlər ki, 62 diversant əgər geri qaytarılmasa Azərbaycan ordusunun postlarına partizan hücumları edəcək. Bir yandan da Rusiya hərbi təlimatçıları Ermənistana peşkəş etdikləri antidron sistemlərini sınaqdan keçirirlər. Kəşfiyyat və zərbə dronlarını sıradan çıxaran texnologiyanın tətbiqini erməni hərbçilərə öyrədirlər. Bu nədir? Bir müharibə hələ doğru düzgün bitməmiş, Ermənistanı yeni müharibəyə mi hazırlayırlar? Onda o gecə yarısı şappa-şuppla bəyanat imzalamaq nə idi, bu nədir?